Real televiziyasının Rusiya bürosu efirdədir. Azərbaycan Respublikasının baş naziri Əli Əsədovun Moskvaya rəsmi səfəri davam edir. Belə ki, bu gün səhər saatlarında Azərbaycanın baş naziri Əli Əsədov Kremlin divarları yaxınlığında naməlum əskərin məzarını ziyarət edərək əklil qoydu və fəxri qaravul dəstəsi öncə Azərbaycan himnini, daha sonra Rusiya Federasiyasının dövlət himnini səsləndirdi. Hazırda isə biz Rusiya hökumət evində və qeyd edim ki, Azərbaycanın baş naziri Əli Əsədovun səfəri çərçivəsində Rusiya Federasiyasının baş naziri Mixail Mişustinlə də görüş nəzərdə tutulub və gördüyünüz bu yerdə iki dövlət arasında bir sıra sənədlərin imzalanması nəzərdə tutulub və bu barədə biz bir az sonra sizə daha ətraflı məlumat verəcəyik, deyəcək ki, hansı sənədlər imzalanıb. Bundan başqa Əli Əsədovun Rusiyaya səfəri çərçivəsində Azərbaycan Respublikasının Rusiyanın xalq təsərrüfatlarının nailiyyətləri sərgi mərkəzində yerləşən Azərbaycan pavilyonu ilə tanışlığı da nəzərdə tutulub. Onu da qeyd edim ki, səfər çərçivəsində Əli Əsədov həmçinin Rusiya Federasiyasının İqtisadiyyat Universitetində, Plixanov adına İqtisadiyyat Universitetində də olacaq və bir sıra tədbirlərdə iştirak edəcək. Nəzərinizə çatdırım ki, bugün dünən Rusiyaya rəsmi səfərə gələn Əli Əsədov Azərbaycana sabah qayıdacaq. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.